Hər vaxtınız xeyir olsun dostlarım. Bədəninizə döymə elətdirmədən öncə bu videonu sona qədər izləyin. Döymə sonrası bədəndə nələr baş verir? Döymə min illərdən gələn bir ənənədir əslində və kimsə oturub özünə döymə seçərkən bunun fərqində çox da olmur. İndiki döymələrin keçmişdəkilərdən fərqi sadəcə müxtəlif mənalarda işlədildiyi ola bilər. Keçmişdə kölələrə tətbiq edilirdisə, İndi daha çox azadlığın ifadə edən adamlar döymə vurdurur. Və indiki texnologiya ilə keçmişdəkindən daha çox ağrısız hala gətirilmişdir. Dərinin altına Həvəskar bir döyməçisinizsə, haradasa yarım saat ərzində işinizi bitirə bilərsiniz. Ancaq profesional döymənin bir qismini bitirə bilmək üçün bütün gününüzü apara bilər. Bir döymə dəri üzərinə həkk olunduğu təqdirdə bunun qalıcı olması mümkünsüzdür və keçicidir. Ancaq dəri altına edilən döymələr bir evlilikdən daha uzun müddət mövcud ola bilir. Bu qalıcı döymələrin vurulmasında iynə dəriyə dəqiqədə 3000 dəfəyə qədər batır və dərinin altında hüceyrələrə mürəkkəb yerləşdirir. Bu şəkildə bir döymə etdirəcəksinizsə diqqətli olmalısınız. Makrofilajlar Döymə vurulan zaman hər dəfə vücudunuz qiyamətin gəldiyini düşünür. Vücud, dəri altına işlənən mürəkkəbi əngəlləmək üçün makrofilaj deyilən hüceyrələri ortaya çıxarır. Makrofilajlar deşiləndə hissənin iltihablaşmaması üçün o bölgələri təmizləməklə məşğul olurlar. Bu hüceyrələr bütün vücud boyu iltihablaşmalara qarşı mübarizə aparır. Makrofilajlar vücuda işlənən boyaları soraraq təmizləməyə çalışırlar. Ancaq boyanı sorduğunda onu təkrar geri atmadığı üçün rənglər qalıcı şəkildə vücuda yerləşir. Bir müddət sonra döymələrin öz orijinal rənglərini itirmələri də bu səbəbdəndir. Ağrı verən hissələr Hər insanın digərinə görə daha çox ağrıyan yerləri var. Bunlar boyun, yaxud kürək, ya dirsəklər, ya da ayaqlar ola bilər. Dirsəklərdə olduğu kimi bəzi bölgələrdə həqiqətən olduqca çox ağrı verən yerlər var. Bunun səbəbi isə sümü və dəri arasında hər hansı bir təbəqənin olmamasıdır. Bir dəqiqəlik bir proses olsa da, bir iğnənin sümüyünüzə sürtündüyünü düşünsək, ağrı qaçılmazdır. Dizlər üçün də eyni vəziyyətdən danışa bilərik. Çünki dərinin altında bir əzələ təbəqəsinin olmamağı ağrı hiss etmək üçün bəsdir. Qoltuq altları və ətrafı da olduqca səhv fikirdir. Əllər də çox ağrı verir, çünki əllərdəki bağlar sizə olmazın ağrıları yaşada bilər. Dəri yanması Kimsə günəş işığında daha çox qalıb yanmaq istəməz. Hələ ki, vücudu döymələrlə doludursa, günəş yanmasının ardından vücud yanmış dərinin atılması üçün dəri çıxarır. Əgər dəriniz çox yanmışdırsa, o qədər qabıq atılacaqdır və bu səbəbdən döymələr daha çox solacaq. Dəri yanmalarının nəticəsi nə olur? İsti su tökülmüş dəridə su nə qədər dəri altını yandırmışsa, döymənin solma ehtimalı da o qədər çoxdur. Hətta indi bəziləri döymələrini silmək üçün yandırmaq üsulunu da seçirlər. Vücudun özünü yeniləməsi Döymə vurdurduğunuz zaman qarşılaşdığınız ən dramatik vəziyyət prosesin ardından gələn uzun və dözülməz qaşıntılardır. Bunu dayandıra bilməzsiniz. Vücud iynə yaralarını sağaltmaq üçün mübarizə aparacaq və bu da ağrı hissi verəcək. Döymə yerləri qabıq bağlayacaq, hətta qaralacaq və siz bunları təmizləməklə məşğul olacaqsınız. Döymə vurdurmaq ağrı verir və ilk günlər qaşınma, bədəndə hərarətin qalxması kimi hallar olmağı normaldır. Bunlar keçdikdən sonra isə döymə vurulan yer qabıq verməyə başlayır. Bir daha xatırladım ki, şiddətli bir qaşıntı yaşayacaqsınız. Hətta bu döyməni vurdurduğunuzda çəkdiyiniz ağrıdan da betərdir. Əgər dayana bilməyib qaşsanız, döyməniz silinə bilər. Buna hazır olmalısınız.
Orta hesabla 2 həftəyə bütün bu ağrı acılar keçəcək. Təbii ki, dözə bilsəniz. MR, yəni magnet rezonans. Döymə etdirmək üçün bir həkimin yanına getmişsiniz və həkim sizdən MRI, yəni magnetik rezonans imaging, magnetik rezonans görüntüləmə çəkdirməyinizi lazım olduğunu istədisə, gedib çəkdirməyiniz məsləhətdir və çəkdirəndən sonra nəticələri həkimə göstərin. Çünki bəzi mürəkkəb növləri əsasən də qırmızı rəngdə dəmir oksid mövcuddur. Bilmək lazımdır ki, dərinin altına işlənən döymələr klinikada müalicə zamanı çəkilən rentgenlərlə də problemə səbəb ola bilər. Bəzi nadir hallar var ki, çox qorxuncdur. Bir müddət sonra vücudunuz magnetik bir cisim kimi davranır. Bu səbəbdən bəzi pasientlərdə 2-3 dərəcəli yanıqlar ortaya çıxmaqdadır. Döymə partlaması. Döymə partlamaları nadir vaxtlarda olur və demək lazımdır ki, bir çox insanın bundan xəbəri yoxdur. Döymə partlamalarının əsas səbəbi vurulan döymənin öz sərhədləri xaricinə çıxmasıdır. Yəni, mürəkkəbin dəri altının daha dərinliklərinə enməsi səbəbindən baş verir. İstifadə edilən alətlərin önəmi böyükdür. Ancaq araşdırmalarda hələ də konkret bir nəticə əldə olunmayıb ki, bunun qarşısını necə almaq olar? Döymə ustasından da çox şey asılıdır, deyə bilərəm. Lazerlər. Bir vaxtlar həvəslənib döymə vurdurdunuz, ancaq bir müddət sonra peşmansınız. Üstünə başqa bir döymə vurmaq yerinə lazer ilə sildirməyi düşünürsünüz. Döyməni silən lazerə Q başlıqlı lazer deyirlər və bu filmlərdə görməyə öyrəşdiyiniz iynələrin köməkliyi ilə olur. Çox kiçik sürətli və həssas olan bir proses reallaşdırırlar. Lazer ilə dəri altına işlənən mürəkkəb mayeləşdirilir və bununla da vücudun mürəkkəbi atmağı asanlaşır. Bəs döymə aparan kremlər? Onlar kömək etmir, çünki krem sadəcə səthi təmizləməklə məşğuldur və döymənin ibarət olduğu əsas mürəkkəb dəri altındadır. O səbəbdən əgər döymənizi çıxartmaq fikrindəsinizsə, lazerlə edin bunu. Çünki kremlər heç bir nəticə verməyəcək. Döymənin tibbi tərəfləri. Keçmişdən bəri döymə vurdurmaq sadəcə gözəl görünmək, qəbilə mənsubluğunu bildirmək, şəfa tapmaq, qulları işarələmək, cəzalandırılmış insanları bildirmək və s. mənalarda işlənilib. 5300 il öncəsinə qədər İstifadə olunan döymələrin əksəriyyətinin şəfa tapmaq səbəbi ilə vurulduğu düşünülməkdədir. Bəs döymə vurulan yerlərdə nələr baş verir? Aparılan araşdırmalarda vücudun bəzi nöqtələrinə döymə etdirdikdə, həmin yerin dəri altına baxdıqda, oradakı oynaqların artrit, yəni sümük iltihabı əlamətləri göstərdiyi təsbit olunur. Kürək hissəsində istifadə olunan döymələr isə dəfələrlə təkrarlanması səbəbindən qaraciyər dalaq və safra kisəsində, yəni öd kisəsində yaranmış olan narahatlıqları aradan qaldırdığı müşahidə olunmuşdur. Əziz dostlar, bu videomuzun da sonuna gəldik. Əgər videolarımızı bəyənirsinizsə, zəhmət olmasa kanala abunə olun. Videolarımı like edin, koment yazın və paylaşın. Hər videonun sonuna əlavə elədiyim video açıqlamalarına baxmağı unutmayın. Növbəti videolarda görüşənə qədər özünüzə çox yaxşı baxın.